Hərarət çox yüksəkdirsə, Yəni çox yüksək dediyimiz 39-dan yuxarı 40. Bəli. Əlbəttə onda verəcəyik də. Onda da bizim bir seçim preparatımız olmalıdır. Ancaq valideynlər nə deyir? Düşmür qızdırması deyir. Düşür. Yəni burada bax yalan danışmaq olmaz. Düşür. Məsələn valideyn deyir ki, qızdırması var indi mən ona 6 saatdan da içliyi oxuyur. Yazır ki 4-6 saatım. Amma bu demək deyil ki 4-6 saatdan bir verməlisiniz. Orada yazılır ki 4-6 saat ərzində ikincin vermək ki, hələ o bədəndədir. 4-6 saatdan sonra bu çıxacaq. Hərarət yoxdur, niyə verək? Və yaxud azdır, növbətçisi niyə verək? Və yaxud da ki, heç nə olmur uşağa, niyə verək? Yüksək hərarətdə, deyək ki, uşaq lap ancaq qıc olmaya meyilli uşaqdırsa, hərarətdən, febril qıc olmasa, onda lap 37 yarımdan verəcək öz dozasında. Artıq olmaz. İkinci bir səhvləri də nədir? Uşağa həm sirop verir, həm şamını qoyur. Amma fikirləşmir ki, tərkibi eyni şeydir və doz artıqlığı baş verdi. Burada da bizim vacib orqanımız olan qaraciyər zədələnir.